Şəhidlərimizi rəhmətli anırıq. Xəzər xəbər sizinlədir. Son günlər istər sosial şəbəkələrdə, istərsə də xəbər saytlarında poliklinikalarda olan növbə problemi ilə bağlı müxtəlif xəbərlərə rast gəlinir. Əslində bu problemlər olmaya da bilər. Bunun çox rahat bir yolu var. randevu.itsk.gov.az saytına daxil olub qeydiyyatdan keçmək tövsiyə olunur. Bu saytdan qeydiyyatdan keçməklə növbə gözləmədən peyvənd olunmaq mümkündür. Sadəcə 2 dəqiqənizi sərf etməklə uzun növbə gözləmədən peyvənd olmaq mümkündür. Ancaq və ya məlumatsızlıqdan ya da laqeydlikdəndir ki, bəzi vətəndaşlar elektron xidmətlərdən istifadə etmirlər və nəticədə poliklinikalarda uzun növbələr yaranır. Mən getmişim, çox basa-basa idi. Olur, çoxdur. Bu növbələrin yaranmasında insanların özlərinin günahı da az deyil. Çünki bir müddətdir istifadəyə verilən və insanların rahatlığına hesablanan randevu.its.gov.az saytından çoxları bixəbərdilər. Girməmişəm, eləməmişəm, bilmirəm. Anlayışım yoxdur. Yox. İcbari tibbi sığortanın randevu.its.gov.az saytına daxil olub, oradakı təlimatları yerinə yetirməklə rahatlıqla növbəyə yazılmaq mümkündür. Vətəndaşlar koronavirus xəstəliyi əleyhinə peyvənd olunmaq üçün randevu.its.gov.az saytına daxil olaraq onlayn şəkildə növbə götürə bilərlər. Belə bir elektron xidmət mövcuddur. Bu randevu.its.gov.az saytı tibb müəssisələrinin imkanları nəzərə alınaraq təbii ki, növbələri tənzimləyir. Qurum rəsmisinin sözlərinə görə, bu sayt təkcə insanların rahatlığını təmin etmir. Eyni zamanda işlərinin daha tez həll olunmasına imkan verir. Vətəndaşların orada həddindən artıq gözləməməsi üçün biz tövsiyə edirik ki, həmin bu elektron sistem hansı ki onlayn növbə götürərək onlar tibb müəssisələrinə yaxınlaşaraq rahat bir şəkildə vaksinasiyanı həyata keçirə bilərlər. İcbari Tibbi Sığorta Üzrə Dövlət Agentliyinin rəsmi saytından randevu.its.gov.az səhifəsinə daxil olaraq burada onlayn şəkildə növbə götürsünlər və onlara müvafiq saatda tibb müəssisələrinə qeyd olunmuş tibb müəssisələrinə yaxınlaşaraq vaksinasiyanı həyata keçirsin. Əgər vətəndaşın həmin seçdiyi tibb müəssisəsində imkan yoxdursa, say artıq çoxdursa, vətəndaşa həmin seçim verilmir, növbəti tibb müəssisəsini seçərək vətəndaş vaksinasiya oluna bilər. Qeyd edək ki, sayt fevral ayından istifadəyə verilib. Ruzana Kərimli, Samir Qasımov, Xəzər Xəbər.